Sumqayıt Dövlət Universiteti növbəti tədris ilində universitetə yüksək balla qəbul olacaq tələbələr üçün yeni imkanlar yaradır. Bu barədə Azərbaycan Universitetləri səhifəsi məlumat yayıb. Qərara görə bu il Sumqayıt Dövlət Universitetinə 500-dən çox balla qəbul olacaq tələbələr aylıq 200 manat əlavə təqaüd və pulsuz yataqxana ilə təmin olunacaqlar. Xüsusi təqaüd digər təqaüdlərin verilməsi qaydalarına uyğun olaraq tələblərin semestr üzrə ümumi orta müvəffəqiyyət göstəricilərinə əsasən davamlı olaraq ödəniləcək. Qeyd edək ki, tələbə evində tələbələrin rahatçılığı üçün yüksək standartlara cavab verən otaqlar, keyfiyyətli internet təminatı, istilik təchizatı, asudə vaxtın səmərəli keçirilməsi üçün bütün imkanlar yaradılıb.